Salamlar, hər vaxtınız xeyir olsun. Yeni günə səhər yeməyi hazırlamaqla başladım. Vlogu açdım ki, sizin də bir yerdə hazırlayım. Uşaqlar oyanıb, masa ətrafında oturublar, məni gözləyirlər. Mən də istədim onlara belə tez baza, tez başa gələn tvoruqlu, kəsmikli, yəni bir şey hazırlayım. Sırnik kimi, oladı kimi. Görürsünüz, 200 gram kimi tvorokum vardı, onu əlavə elədim blender qabına. Bir dolu yemək qaşığı da un əlavə elədim. Gözə yarı 2 yemək qaşığı da pesok şəkər tozu əlavə elədim. Və bir çimlikdə duz atıram. Üzərinə bir dənə də yumurta qırıram. Blenderlə yaxşıca əzirəm. Tək cütlü halına gəlir. Sonra tavada qızardacağam. İçərisinə vanil də əlavə eləmək olar. Mən bir çay qaşığı kimi limon soku sıxdım üzərinə. Biraz tamını dəyişmək üçün. Tavanı qoymuşam qazın üzərinə. Qalın alındı. Belə lapatqı ilə təmizləyirəm. Blenderdə qalan tvoruqları. Sonra da qaynar yağ ərtdiyim tavaya. Qaşıq-qaşıq əlavə edib pişirəcəyəm o yüz bu yüz. Yəni pişirəcəyəm deyəndə yüngül qızardığında kifayət edir, hazır olur. Belə sörniklər biz çox sevirik. Hətta bunu cupcake kimi eləyirlər. Onlar da kimi tvoruqsuz, kefirlə, sütlə də pişirirlər. Hamımız pişiririk daha doğrusu. Bu kəsimlə daha xeyirli, faydalıdır. Bu sayədə çoxumuz uşaqlar bunlarla qidalanmış olurlar. Elə belə də çox yemirlər kəsməyi. Hər həftə sonu bilirsiniz, biz bir yerdə səhər yeməyə yeyirik uşaqlarla. İstəyirəm ki, onlar üçün nəsə fərqli maraqlı bir şey hazırlayayım ya da onlar istəyən bir şey pişirim ki, oturub yesinlər. Çörəyimizi yeyərik, biraz evdə yığış edib, düşəsiyik həyətə. Bugün hava da soyuqdur, minus 9 dərəcə göstərir, mənfi 9 dərəcə göstərirdi. Havanın aşağıda. Amma qar yox idi hələ ki. Baxın, belə üst-üstə yığdım taxtanın üzərini. Bir dənə də yanına qlazok pişirmək istəyirəm. Bundan ötəri 2 dənə yumurtanın ağın sahasından ayırıram. Sonra bu yumurta ağını zeytun əlavə eləyəsəyəm. Zeytun belə əvvəl piyalı əlavə elədim ki, suyunu süzüm, artıq suyunu. Demək, bunlar zeytunu da təhyimirlər, yumurta ağını da yemirlər. İndi bunların ikisini bir-birinə qarışdırasıyam. Uşaqlara demişəm, sizə qara yumurta qarışdırasıyam. Hamısına maraqlıdır ki, qara yumurta nətər olur. Təbii, biraz zeytun yağı çəkirəm. Yumurtanı da üzərinə əlavə edirəm qara yumurtamızı. Ortasını da biraz pişirəndən sonra yer aralığı ayırıb yumurta sarıslarını yerləşdirirəm. Yumurta sarımın biraz biri dağılmışdı çoxsa da evi yox, onu da hələ bir qaşıq götürüb yumurta kimi ortasını əlavə edəcəm. O qədər də bilinmək dağılmağa. Belə ağzını örtürəm pişir. Bir dəqiqə zəd. Banu xanım da namazdan gözləyir. Mən uşaqlar həftə arası həmsə 7-də dururlar deyə, həftə sonunda tezdənə durub otururlar deyirəm, qadnoydu, yatın istirahat edin, axı öyrəniblər. Ətə bir banonu yanına versin. Banonu yanına versin. Привет, привет, привет. Шоколад сейчас обещали съесть, сейчас супер шоколад. Там еще что-то у нас? Да. Это? Да. Я два хочу таких, два. Что два, это очень мама. Забирай. Давай. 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 Дав
Ma. Ma bir dedim. Pala kaşıkla tutuyor içine seni tak. Oy. Ne demek mağında? Ay şu resmi kaldı. Pardon, kabında olsun yine siz. Ne terdi yumurtanda da? Yemiyor. Umra bahçede ne terdi yumurtan? Ay ne oldu problem? Ben uşaklarım yumurtanın ağını hemşe saklıyorlar, sadece yiyorlar. Ben de ağına zeytin ilave ettim ki, şimdi ağını da yesler. Təşhis olunmuyorsa, çünkü yumurtanın ağı da xeyirli sağlısıdır. Ama yumurtayı da məsəl, bir tane məsəl. Qursun, nuş olsun. Niye sen ne tərd dadı? Qursun. Gelen dəvədə yaşıl yumurta yesem, ama onu yaşılı, yaşıl zeytundan yox, başka şeyden. Deyin, nuş olsun. Bu da tvoroklu sörniklerdi, olaydılar. İçini de size göstermek istedim, maraqlı gəldisə. Çok yaxşıdır, rahat yüngül tamı var, dadı var. Şirin isteyen skuşonka ile yiyebilir. Mən üzerine bəhməz çektim. Bayağı demək yadımdan çıxdı, bəhməz idi. Tut bəhməzi. Keçen vloglarımdan birində size demiştim ki, belə Green Bay'in məhsullarından almaq istəyirəm. Eşitmişəm tərifləyirlər. İki dənə zakaz eləmişdim. Bir dənə bu şampundur, saç üçün. Təbii tərkiblidir, üzerine yazılıb. Bu benim seçtiğim parlak saçlar üçündü, bir de çok saçları həcmini göstermek üçündü. 50 gramdı ölçüsü. Baxın, belə kağızın içerisinde de sabun formasında da, ama şampundu yani yazılıb. Aldım, yoxluyum, işlədim, necə olsa size de deyirəm. Çok ətirlidir, sitrus ətiri gəlir. Görək necə çıxır həqiqətən saçlara. Bu da Mustik həmin pastası da, həmin firmanın məcunu, ləkələri aparmaq üçün, yağı, çir ləkələrini, nə bilim, təmizləmək üçün. Bunun hər birini maraqlı gəlirdisə deyim ki, 300 rubl hər birinə pul vermişəm. O da hardasa Azərbaycan manatı ilə 7 manata yaxın eləyir. Bunu işlətdim, təmizləyin. Sizə də biraz göstərəsiyəm, nə təhər təmizlədi. Tərkibində yazılıb ki, yəni heç bir dəyərliyə zərəri yoxdur əllə işlətmək üçün. Təbii tərkiblidir, belə kimyəvi xlorzat yoxdur tərkibində. Ona görə təhlükəsizdir işlətməyi. Yaxından göstərirəm, baxmaq istəyən 200 qramdır qutunun içərisində bu mazdan. Mən, məsələn, qabları yumuşdum axşamdan da. Rakvenanı sürtməmişdim. Səhər də yudum qabları. Çay da dəmlədim, yenə təmizləmədim. Dedim, qoy bu mastikdən istifadə edeyim. Görüm nə dərəcədə təmiz eləyir. Bunu belə rakvena təmizləmək üçün maçalkıya çəkdim. Başladım sürtməyə. Gördüm ki, ümumi belə ləkələri aparır. Təzə salınan yağ ləkəsidir, çay ləkəsidir, getdi, silindi. Yəni maçalka ilə haraya çata bildimsə, oranı təmizləyə bildim. Demirəm ki, bu qiymətə ən yaxşısı budur. Yox, bu qiymətə bundan da keyfiyyətlərini bəlkə almaq olar. Sadece daha təhlükəsiz, təbii tərkibli olduğu üçün, yəni evdə, sətlərdə sütləmək üçün almağa dəyər. Yaxşıdır, normal vasitədir. Yəni ki, sizə də maraqlıdırsa, onu görəldim, sizlə bir yerdə təmizləyim. Uşaqlar həyətdədir, gedirəm həyətimizdə büyük kafe var, təzə açılıb. Orada uşaqlar üçün masterclass tədbir keçirdilər, orada aksiləmişim uşaqları. Saat 3-də, 3-5 dəqiqə var, falan düşüb məhz özləyirlər, qaçım çatdırım özümü. Uşaqlar aparım, görək nə tərcih edəcəyim, maraqlı olur. Nəsə masterclass kimi nəsə bişirirlər, bişirməlidirlər, belə yazmışdılar. Gəldik çatdıq kafeyə, bizim zapisimiz dedim saat 3 idi. Yəqin bu bişirməyə aid olan masterclasslarını saat 1-də eləyiblər. 1, 2, 3-də 3 ayrı masterclassları var idi. Bunlar da dedi ki, bu qız bu dəfə də qardan adam düzəldirir. Uşaqlarla bir yerdə, öz əlimizlə. Çox maraqlıdır, mən də baxdım da yəni bunlara çünə elədim. Мы это не всем делаем, это довольно много времени занимает.
Deməli bu meşik formasında seçib parçanı. Sonra ters üstünə çeviririk. Seçilən kənarlar içəridə qalsın. Hər birinin içərisində 3-4 qaşıq yumru düyüdür, tökür. Deyir, qoy həm o ağır olsun, qaradan ayaq üstə dura bilsin. Həm də altdan toxunan da bu oyuncaqlar xışılır, qəşəng effektdir. Bunu görürüz. Да, понятно. Синтфон. Да, синтфон доллар. Даем, бахан, дыр, или аккуратно. Или... Так, чтобы внутри по всей длине. Не надо немножко места свободного сверху. Вот так, чуть-чуть вот здесь, чтобы можно было этот мешочек завязать. Чтобы завязать. Кумрал, Илья Бюдин, кумрал. Кто умеет завязывать узлы, поднимите руку. Видите, на кое знаете, когда шнурок завязал вместо бантика узел, а потом не получается развязать. Sonra da meşıkların ağzını bağladı iplə, kəndirlə. Banus, şərti taxtın? Qəşəkdir. Zaryazlı şərti. Tak, ребята, a теперь будем делать шарф. Zaryazlı listочкой. Спасибо большое за мастер-класс. Спасибо большое, я правильно себе настроение. Главное, теперь можно набрать дома носки. Насыпать туда весь просроченный рис, который есть, да? И все, и украсить весь дом серебряным, да? Из ярких носков. Вот если яркий носок, то можно просто взять и верхнюю часть просто вывернуть. Deyir, evdə nasqı ilə özünüz də götürüb eləyə bilərsiniz. Nasqı da nə bilim nədənsə çətin eləyərəm. Evdə bir də bunu təkrar eləməyə adı yoxdur. Belə burada maraqlı da hazır şəkildə, kollektiv şəkildə düzətmək. Umral, göstər. Bunu pokazin. Panus gözlərin də yaxşıdır. Bunu belə qoyam, iyi bunu da belə olar. Ben özü yıktamsın. Ağılı falan. Ana düzelsin değil mi? Mama kesek kesek. Bak, bakın peri. Çevir bakın. Ben özü düzeldi. Bakın. Ne diyor? Ne düzelttin? Snegavik. Kardan adam. Yaxşı. Yaxşı, qızım. Buradan çıxar. Qaşa gəldi. İlyas, qaşa gəldi Sneqavi. İlyas. Nəyə baxırsan? Oturdular, yoruldular, indi aktif hərəkətə başladılar. Şey, açılırsın da. Bura kafedə şirniyyatlardır. Elə bilir ki, təndir kimi özləri pişirirlər. Arxada, qabaqda da satırlar. Uşaqlar da dedi, susamışıq su istəyirik. Bildim ki, nəsə yemək təhər qəşəncəklər gəlib burunlarına.
geldim. Bunlar açı ne istediler? Alın ponçik istediler. Her aslında bir tane ponçik aldım. Yedik ciddiye ben. Onu eve getmedi. Değişik aydan master klasa. Sonra ne para? Bu masnız mı? Bu masnız. Bacı diye ki sahip de güzel gören birinde. Yavruyu bu masnız şimdi bir Я цветочки ромашка делала по гармошке. И еще снеговика могу сделать по гармошке. В гармошку. Видели, тестирсе, да? Havada göynüzü açıqdı, ama havada şaxta var. Elə buzladım ki. Üşüyürəm, bana ne gəl də qızım. Bana yanaqların qızardı, buzladım görsən. Banu, bana həmişə eləyirik, acıq eləyən kimi dalın çayı. Yaxşı, biz getdik, paka. Paka. Qayıtdıq evə, üşümüşdük çaydan, zaten çibis indi. Axşama da dedim, belə yemək hazırlayayım. Uşaqlara çoxdan söz vermişdim ki, sizə ev buterbrodu hazırlayasıyam. Kafelərdəki kimi ətdir bu. Ətin içərisinə, elə bil ki, qiymənin içərisinə 3-4 dilim çörək maşından keçirtmişəm. Soğan, duz, istiyot. Belə zövqə görə. İndi bunu yumru-yumru kəsmək istəyirəm ki, o burgerlərdəki kimi yumru kotletlər alınsın. Ona görə əlimə banka qapağı keçdi, ondan kəstim. Əgər belə dəmir yumru qapaq varsa, daha qəşəncə alınardı, səliqəli alınardı. Taxtanın üzərinə əti yaymışam, halqalar kəsirəm bu qapaqla belə yumru-yumru. Bunu qazın üstündə bişirirəm tavada. Tavaya demək olar ki, heç yağ əlavə eləmirəm, çox cüzdür. Bir çay qaşığı. Ət biraz yağlı ətdir, çox az. Və orta xodda yavaş-yavaş pişirirəm. O üç, bu üç. Nazikdir deyə tez pişir. Həm içi, həm də üzəri. Yanına da kafelərdə kimi kartof qızartmışam. Fri kartoşka. Bu buterbrodun da, burgerində çörəklərini də evdə özüm pişirmişəm. Çörək xəmirindən bulqular kimi pişirib ortadan bölüb. İçərisində kələm, xiyar tutması, turşusu, çeşniş, soğan, pomidor, bir də kotletlərdən yığmışam. Uşaqların çox xoşuna gəldi, ləzzət elədi. Çox ləzzətlə yedilər, sevindilər. Uzun işdi təbii ki, kotletini hazırla, çörəyini ayrı hazırla. Amma belə təbii öz əlindən çıxıb evdə yeməyində öz ləzzəti var. Bizdən bu günlük bu qədər. Düşünürəm ki, bəyənəsiniz vlogumuzu, bəyəndinizsə bəyən işarəsini basın, kanalımıza abunə olun ki, təzə videolarımızdan xəbəriniz olsun. Sağ olun, sağlıqla qalın, hələlik!